Ümid tərəvəzləri yığır, Əminə isə meyvələri yığır. 1, 2, 3, başladıq. Afərin. Nədir bu? Badımcan. Badımcanın rəngi nə rəngdir? Qara. Qara. Torpağın altında bitir üstündə. Torpağın üstündə. Üstündə bitir. Afərin. Ayxan, mənə yumru formada olan bir meyvə ver. Nədir o? Portağal. Portağalın rəngi? Narıncı. Bəs onun bizə faydası nədir? Bizim xəstəliklərdən səhətmə. Afərin, qoy yerinə. İndi Əminə, sən mənə uzunsov formada olan bir tərəvəz ver. Bəli, adı nədir onun? Xiyar. Xiyar nə rəngdədir? Yaşıl. Tut əlində. De görün mənə indi, xiyarı bizə nə faydası var? Buyuralarımız təmiz. Afərin. Yaxşı, indi sən mənə yumru formada olan bir meyvə ver. Nədir o? Alma. Alma. Alma nə rəngdədir? Qırmızı. Uzun sov formada olan bir meyvə ver. Meyvə. Meyvə olsun. Meyvə. Uzun sov formada olsun, meyvə olsun amma. Afərin, nədir o? Banan. Banandır. Afərin, nə rəngdə olur banan? Yellow. Yellow, Azərbaycan dilində nə rəngdə olur? Sarı da. Sarı.
Yaxşı. Sən mənə yumru formada olan bir meyvəni ver qarşından. Meyvə. Başqa, ya başqasını ver də, onu bayaq yoldaşım vermişdi. Afərin. Nədir o? Alma. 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 Alma rəngi nə rəngdir? Nə rəngdədir o? Yaşıl. Yaxşı, yaşıldır. Sən mənə ən böyük gilə meyvəni ver. Hansıdır o? Nədir o? Adı nədir? Qarpız. Qarpız. Meyvə hansıdır qanımızı artıran? Portakal. Ay, sağ ol. Tap görüm onlar haradadır? Nar. Nar budur da. Bəli, bizdə nar odur. Yaxşı. Sən mənə başqa bir dənə yumru formada olan meyvə ver görüm oradan. Afərin, nədir o? Alma. Yaxşı, bəs mənə oval formasında meyvə ver görüm. Limon. Var, oval formasında. Afərin, nədir o? Limon. Limon nə faydası var bizə? Xəstələnmək. Xəstələndirir bizi? Neyinir əminə limon bizə? Tökür xəstələnmişim. İçirlər, sağaldır. Bəli, limon xəstəliklərdən sağaldır. Yaxşı. Başqa hansı meyvə bizi sağaldır? Başqa hansı meyvə bizi sağaldır? Uşaqlar, hamınız deyin. Portakal. Portakal, bəli.